Tırtıl zərər vericilər kütləvi halda əsasən örüş sahəsindəki yabanı halda bitən alaqotlar arasında geniş yayılıb. Bitkilərin üzərindəki yarpaqları tez bir zamanda yeyən bu zərər vericilər daha sonra yeni qida mənbələri axtarmaq üçün kütləvi halda bir yerdən başqa yerə doğru hərəkət edir. Maraqlıdır ki, tırtıl halda olan zərər vericilər mədəni bitkilər arasında hələ ki, ən çox xiyar kollarına ziyan vurmağa başlayıb. Dərmanı vururuq, dərman gic eləyir, ondan sonra günortanın hissi qalxanda başlayır yenə pöhrə verməyə. Tağa məhsulat daraşırlar, yeyirlər, ziyan çəkirik. Axşam vurmuşam dərmanı ki, tezdənə nəsə olsun, indi ondan da içdi qızan kimi. Təsəvvür elə ayağa, yerə ayaq qoymağa adam özü qorxur. Adamın üstünə nə tər gəlir. Bir dənə də şitili, bir dənə də yarpağı yeyəndən sonra ondan biz heç bir məhsul götürə bilməyəcəyik. Mütəxəssislərin araşdırmasından sonra məlum olub ki, 3-4 sm uzunluğundakı tırtıllar küllük kəpənəyin ilkin formasıdır. Qısa müddət sonra onlar kəpənəyə çevriləcəklər. Sözü gedən canlıların kütləvi halda bu il yayılması da gəldikdə isə yaz qabağı nəmlik həddindən normadan artıq olduğu üçün və birdən-birə o nəmliyin ardından istilər, kəskin istilər düşdüyü üçün bu zərər vericinin inkişafı üçün çox əlverişli bir vəziyyət yarandı. Bu zərər bir faktı deyim ki, bu zərər vericinin belə bir xüsusiyyəti var. Hər 10 ildən bir bu zərər vericinin inkişafının bir pik nöqtəsi olur və həmin 10 ildə bu ilə düşdü. Qurum rəsmisinin sözlərinə görə sözü gedən canlılar qarantin zərər vericiləri olmadığı üçün onların zərərsizləşdirilməsi hər bir torpaq sahibi öz vəsaiti hesabına aparmalıdır. Bundan ötürü isə düzgün dərman preparatlarından seçilməsi vacibdir. Mövcud çətinliklərlə qarşılaşan şəxslər isə tövsiyələr almaq üçün rayonlardakı Dövlət Aqrar İnkişaf Mərkəzinin mütəxəssislərinə müraciət edə bilər. Elvin Qudratov, İlqar Mustafayev, Dünya TV.